Bakının Expo 2025 Ümumdünya sərgisinə ev sahibliyinə namizədliyin irəli sürməsi ilə bağlı Azərbaycanda akreditə olunmuş diplomatik korpus nümayəndələri üçün təqdimat keçirilib. Tədbirdə bu istiqamətdə görülən işlər barədə ətraflı məlumat verilib. Azərbaycanın birinci vitse-prezidentinin köməkçisi Heydər Əliyev Mərkəzinin direktoru Anar Ələkbərov Expo 2025 Ümumdünya sərgisinə Bakının namizəd şəhəri olması münasibəti ilə noyabrın 14-də Parisdə birinci vitse-prezident Mehriban Əliyevanın iştirakı ilə təşkil olunan qəbul barədə danışdı. Anar Ələkbərov ölkəmizin Ümumdünya Expo sərgisini 2025-ci ildə Bakıya gətirməyə iddialı olduğunu qeyd etdi. Expo 2025 Bakı layihəsinin dövlətlə yanaşı geniş ictimaiyyət tərəfindən də dəstəkləndiyini dedi. Birinci vitse-prezidentin köməkçisi. Beynəlxalq sərgilər bürosunda Azərbaycan nümayəndə heyətinin rəhbəri Elçin Əmirbəyov növbəti 11 ay ərzində Beynəlxalq sərgilər bürosu Azərbaycan tərəfindən sərginin keçirilməsi üçün irəli sürülən mövzu və Expo 2025 Ümumdünya sərgisinin təşkili üçün hazırlanan layihə sənədi ilə tanış olacağını, 2018-ci ilin noyabrında sərginin ev sahibinin müəyyən ediləcəyini dedi. Expo 2025 sərgisi üçün Azərbaycanın bəşəriyyət üçün aktual olan İnsan kapitalını inkişaf etdirək, daha yaxşı gələcək quraq mövzusunun təklif edildiyini bildirdi. Expo 2025 Bakı Əməliyyat Katibliyinin icraçı direktoru Paul Foster bildirdi ki, sərgi üçün nəzərdə tutulan ərazi Bakı şəhərinin şərq hissəsində yerləşir. Paytaxtın davamı hesab edilə biləcəyi bu məkanın 200 hektar ərazisi var. Ərazinin Azərbaycanın dövlət gerbi olan 8 bucaqlı ulduz şəklində görünəcəyi diqqətə çatdırıldı. Daha sonra Azərbaycanın mədəniyyəti, tarixi, adət və ənənələri, dini tolerantlığı eyni zamanda ölkəmizin ev sahibliyi etdiyi mötəbər tədbirlər və Azərbaycanın təklif etdiyi Expo mövzusu ilə bağlı video çarxlar nümayiş olundu. Qeyd edək ki, Bakı ilə yanaşı Osaka, Yekaterinburg və Parisdə Expo 2025 Ümumdünya sərgisindən namizədlər arasındadır. Elman Bakovlu, Vüqar Xanlarov, ATV Xəbər.